Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Bu gün deməli dərs 15-in, yəni təlim strategiyalarının, texnikalarının və yaxud da üsullarını deyə bilərik. 3-cü hissəsinin testlərin izahına baxırıq. Bu testlərdə 24-cü strategiya ilə 31-ci strategiyalar arasında əhatə edir. Yəni həmin strategiyalara aiddir bu suallar. Əvvəlki suallarla da ola bilər ki, müəyyən məqamlara toxunulsun. Yəni o haqda narazılıq olmasın. Çünki artıq 31-ə qədər bura keçənə qədər əvvəlki strategiyalara aydınlıqla keçmişik. Köhnə və yeni bir şeylər arasında əlaqəni müəyyənləşdirmək. Köhnə və yeni bir şey arasında əlaqəni müəyyənləşdirmək. BİBÖ-də var idi. Bilirəm, istəyirəm, bilim, öyrəndim. Düzdürmü? Nədə var idi başqa? 3-2-1-də var idi. Başqa kimdə var idi? Mən kiməm? Nədə üzürsəm, kim deyirəm? Deməli, necə yazaq bunu? Mən kiməm? Və yekunda mən kiməm də bunları da əlavə olaraq bu həmən köhnə və yeni bir şeylərin əlaqələndirilməsi, əlaqənin müəyyənləşdirilməsi, bunun qarşısında BİBÖ-nün 3-2-1-i də qeyd eləmişəm ki, diqqətinizdə olsun, gözünüzün qarşısında olsun və ona diqqət edəsiniz. Deməli, doğru cavabımız A variantı. Daha sonra müəllimlər, şagirdlərə dərs zamanı hərəkət edə bilmək imkanı. Hərəkət eləyəmək, yəni sinif künclərində idi də o. Demişdi ki, bura, belə, belə. Şagirdlər bu künclərə hərəkət edir, həm öyrənir, həm hərəkət edir. Nədir? Sinif küncləri. Daha sonra, bu texnikada şagirdlər müxtəlif konsepsiya mövzuları paylaşaraq bir-birinə kömək edirlər və yavaş-yavaş qruplar böyüyür. Yavaş-yavaş qruplar böyüyürsə də 1 idik, olduq 2, 2 idik 4, 4 idik 8. Bunu nədə yazmışdım müəllimlər? Hansı texnikada? Deməli yazmışdım bunun qartopu texnikasında. Daha sonra, hansı iş üsulunda şagirdə sual vermək bacarığı formalaşır. Bax, formalaşır. Şagird harda sual verir? Sinif küncündə sual verir? Yox. Sinif küncü sadəcə gedir künclərə. Qartopu texnikasında müzakirə edir, özü düşünür, qruplaşır. Simülyasiyada kiminsə yerində hətta cavab verir, sual vermir. Düşün, cütləş, bölüş eyni. Düşünür təkcə. Sonra 2 nəfər olurlar, müzakirə edirlər. Sonra qrup olur, deyəlim ki, olurlar 5 nəfər. Sonra da bütün siniflə, məsələn 20 nəfərlə cavablarını bölüşürlər. Ancaq mən kiməm də sual-cavab texnikası daxı. Sual verirəm ki, alnıma yazılan o adını tapmaq üçün sual verməliyəm əlbəttə ki. Ona görə D variantı. Hansı iş üsulu adətən Bloom taksonomiyasını xatırladır? Bloom'u gördüksə də uzağa getməyə tez yoxdur. Bloom taksonomiyası elə budur bizim üçün. Şagird özünü oynayır. Bax, özünü oynayır. İmitasiya və təqlid. Başqasını oynasa, əgər müəllimlər, bu rollu oyundur. Ancaq özünü oynayırsa, simülyasiyadır. Daha sonra, layihələrin hazırlanmasında, kriminologiyada bunu neçə dəfə o demək olar ki, mən əvvəlki dərslərdə də toxunmuşam bu məqama ki, layihələrin hazırlanmasında kriminologiyanı görsəz müəllimlər, kriminologiya, xahiş edirəm gedin B götürün, 4M1KH. Çünki sual-cavab texnikasıdır. Sual-cavab texnikası deyəndə Sokrat dialoquna gedəcəyik. Sual-cavab texnikası deməyim. Sual texnikasıdır, cavab yox, sual. Elə yazaq da sual üsuludur. Çoxlu suallar verməkdə problemin, situasiyanın özəyinə düşürəm, daxilinə düşürəm. Problem haqqında daha çox məlumatlı olmuş oluram. Aydınmı? Bu elə bir texnika idi. Və bu məqamda da yenə yadda saxlayın, kriminologiyada istifadə olunmalı. 4N1KH iş üsulu haqqında hansı fikir doğru deyil? Yanlış fikir. Bax, suallar elə qurulmalıdır ki, mümkün qədər ətraflı cavablar alınsın. Tamamilə doğrudur. Elə olsun ki, hə ilə yox deməsin. Mümkün qədər geniş cavablar olsun. İnformasiyanı qəbul etmə, ötürmə bacarığı formalaşır. Bəli. İnformasiyanı qəbul etmə və ötürmə bacarığı. Metod yaradıcı düşüncəni aktivləşdirir. Niyə? Çünki mən hə cavabını verə bilmədiyim üçün, axı yəni düşünməliyəm yaradıcı olaraq nəsə elə bir cavab verməliyəm ki, işimə sərf eləsin. Bu metod suallar texnikasıdır. Bayaq deyim, suallar texnikasıdır. Vurğuladım yuxarıda sualda. Bloom taksonomiyasını xatırladır. Bloom taksonomiyası Bloom kubudur. Bloom kubu. Qurtardı getdi. Düşün, cütləş, bölüş, paylaş. İş üsulu haqqında hansı fikir doğru deyil? Yanlış fikir. Bu iş üsulunda yuxarı təfəkkür səviyyəsinə uyğun, bəli, yuxarı təfəkkür səviyyəsinə uyğun və açıq sualların verilməsi daha məqsədə uyğundur. Elədirmi? Bəli. Qapalı, hətta yəni suallar vermək lazımdır ki, inkişaf eləsin. Aşağı suallar deyil, amma yuxarı təfəkkür səviyyəsinə uyğun, daha sonra
Bir dənə idi, açıq sualların verilməsi daha məqsədə uyğundur. Qapalı sualların verilməsi daha çox məqsədə uyğundur. Bax, qapalı sualların verilməsi yox, açıq sual. İndi bayaqki izahda yuxarıda dedim. Qapalı sualların verilməsi yox, açıq sualların verilməsi daha çox məqsədə uyğundur. Özündə bir neçə fəaliyyəti birləşdirir. Bəli. 4 dənə fəaliyyət birləşdirir. Düşün fərdi, cütləş cütlərlə, bölüş qrupla, paylaş bütün siniflə. Gördün, 4 dənə fəaliyyəti birləşdirdi özündə. Deməli nədir? Doğrudur. Bir neçə onu yox, C-yə aid D-yə oxuyaq. Ekstrovert, introvert şəxsiyyət. Bəli. Introvert fərdidir, ekstrovert cütlərlə işləyənlərə aiddir. Onlar üçün deməli burada düşünü cütləşi görsək, deməli bəli, bu da düzdür. Müəllim bütün dərsi bu strategiya üzərində qura bilər. Bəli. Niyə? Çünki bir neçə strategiyanı əhatə eləyir axı. Bir neçə strategiyanı qura bilər. Müəllim bütün dərsi bu strategiya üzərində qura bilər. Çünki bir yox, bir neçə fəaliyyəti birləşdirdiyi üçün qura bilər. Məntiqi riyazi təfəkkürlü şagirdlər bu üsulu daha çox sevir. Çünki tənqidi əsaslanır, tənqidi fikirlər, əsaslandırma var. Belə dəlil gətirmə var. Hansına aiddir? Debat, əsaslandırma, tənqidi fikirlər. Fikirlərdən biri doğru deyil. Fikirlərdən biri doğru deyil, yanlış. 3-2-1 üsulunda refleks etmək üçün istifadə edilir. Tamamilə doğrudur. Neçə dəfə bax, dərsin izahında, sonuncu dərsin izahında demişəm ki, refleksiya üçün nə xeyirlidir, yadınıza salın müəllimlər. Yəni kömək bizim refleksiya üçün kömək edə bilər. Diaqnostik qiymətləndirmə üçün nə kömək edə bilər? Auksionda cisim və hadisənin xüsusiyyətləri sadalınır. Bəli. Köhnə biliklər belə deyim, yada düşür. Köhnə biliklərdən istifadə olunur. Şagirdlər bir-birini diqqətlə dinləməlidir ki, təkrara yol verməsinlər. Bibo metakognitiv bilikləri formalaşdırmağa kömək edir. Bibo metakognitiv bilikləri formalaşdırmağa kömək edir. Bəli, çünki şagird öz bilmək, o deyir istəyirəm bilim. Bax, özü üçün, öyrənməsi üçün lazım olan məqamlar artıq burada metakognitiv bilik formalaşmış olur. Karusel refleksiya aparmaq üçün səmərəli üsullardan biridir. Refleksiyada karuselin nə dəxlisi? Refleksiyada. Yanlışdır. Görürsünüz seçilə bir şey orada. Siz dərs oxuyanda görürsünüz ki, karusel refleksiya formasını səmərəli olsun. Venn diaqramı şagirdlərin müqayisə bacarığını inkişaf etdirir. Bəli, niyə? Çünki A və B. Müqayisə aparıb ortaya oxşar cəhət yazır. Daha doğrusu oxşarlığı tapıb oxşar cəhət yazır. Müqayisə aparır, fərqli cəhətləri də bura yazır. Deməli, müqayisə bacarığı inkişaf edir. Tamamilə doğru. Ancaq məqama bax bir dənə. D-yə bax bir dənə. D-ni biz görmüşük heç belə şey? Yox. Fikirlərdən biri doğru deyil. Yanlış fikir. Debat auditoriya qarşısında sərbəst çıxış etmək bacarığı formalaşdırır. Bəli, çünki sən əlində sübutun olduğuna görə əvvəlcədən hazırlaşdığın üçün rahatlıqla danışa bilirsən. Diqqətli olun, bax, qeyd yazıram qarşısına bunun. Qeyd. Debat auditoriya qarşısında sərbəst çıxış etmək üçün şərait yaradır. Ziqzaq qısa şəkildə mövzunun əsas ideyasını ifadə etmək. Bəli, tərifdir bu da. Bilmək lazımdır bir mənalı olaraq. Debat sual tərtib etmə. Bəli, çünki əks arqument hazırlamaqsan, sən çıxıb orada məsəl üçün, nümunə olaraq demişdim, bu dindarlarla, məsəl üçün, ateistlər arasında, möminlərlə ateistlər arasında debat olur. Sən ora plansız çıxsan, sualsız çıxsan, elə çıxarsan orada gözünü döyüb qalasın. Ona görə sual tərtib etməlisən, fikrinə əsaslandırma bacarığı olmalıdır. Əşyaların qeyri-adi istifadəsi yaradıcı təfəkkürünü inkişaf etdirir. Əşyaların qeyri-adi istifadəsi yaradıcı, bəli, qeyri-adi sözü görmüşsə, müxtəlif nöqteyi nəzər görmüşsə, dedim nədir? Yaradıcı təfəkkürdür. Doğru. Auksion daxili və xarici qruplar şəklində mövzunun dərində mənimsənməsini təmin edir. Auksion, yox, deyil, auksion yox. Bu akvariumdur. Akvarium. Auksion yox, akvariumdur. Auksionda xüsusiyyətləri sadalanır. Yanlış cavab E variantı. Sonra 13. Hansı fikir doğru deyil? Qərarlar ağacı təklif olunan həll yollarını, müsbət və mənfi tərəflərini müəyyənləşdirir. Bəli, birinci problemi ortaya qoyulur, həll yolları tapılır, müsbət və mənfi tərəfləri müəyyənləşir, sonra planı cızılır, sonra qiymətləndirilir. Daha sonra Bibo üsulu nə idi? Nə qəribə səsləndirdim? Bibo üsulu çətin vəziyyətdə qərar qəbul etmək bacarığını formalaşdırır. Çətin vəziyyətdə qərar qəbul etmək bacarığı. Bibo sadəcə mən bildiyimi, istəyirəm bilim, öyrəndim. Bunu yoxlayıram. Bax, belə bir məqam çətin vəziyyətdə qərar qəbul etmək. Bunu harada gördüm? Yanlış. Karusel iş üsulu ancaq qrupla keçirilir. Bəli, karusel iş üsulu ancaq qrupla keçirilir. Niyə qrupla keçirilir?
Çünki axı karsel olması üçün, bunun belə fırlanması üçün, bir-birini qiymətləndirmək üçün qrup olmalıdır. Akvarium qruplara bir-birlərinin işlərini nəzərdən keçirmək və fikir bildirmək imkanı verir. Akvarium, bəli. Bir daxili qrup, bir də xarici qrup. Bir-birlərinin fikirlərini nəzərdən keçirirlər, fikir bildirirlər. Karusel bircə öyrənməyə şərait yaradır. Karusel, bəli, bilik. Bir-birinə ötürür, bircə öyrənməyə şərait yaradır. Qələm aktiv olsun. Bunu da sildik. Aha. Gəldik. 14. Hansı fikir doğru deyil? Yanlış fikir. Müzakirə xəritəsi şagirdlərə sürətli düşünməyə, assosiasiya yaratmağa, bax, assosiasiya yaratmağı aksiyonda görmüşəm, sinektikada, anlayışın çıxarılmasında, beyin həmləsində, klasterdə. Müzakirə xəritəsində assosiasiya görmüşəm mən? Yox, görməmişəm. Adı da onda. Nə uzadıram ki? Bax digərlərinə. Qərarlar ağacı problemi səmərəli həlli yolunu müəyyənləşdirməyə, bəli. Necə olur? Problem müəyyənləşir, birinci. Sonra həll yolları tapılır. Sonra müsbət mənfi tərəfləri müəyyənləşir. Sonra plan cızılır. Sonra qiymətləndirilir. Həll yolu, səmərəli həll yolu. Doğrudur. Müzakirə xəritəsi şagirdə şəxsi konseptual anlayışını qurmağa. Bəli, axı çünki müzakirə eləyirəm, əgər mən sənlə hal-hazırda müzakirə aparıramsa, mənim şəxsi konseptual seçimim olmalıdır. Fikrimi seçib səsləndirməliyəm sənə. Sinektika şagirdlərdə əməkdaşlıq bacarığını kəşf etdirir. Bəli, çünki A qrupu, B qrupu bu problemi irəli sürür, B qrupu da problemi həll yolunu axtarır. 2 dənə qrupdur. Debat iş üsulu zamanı şagirdlər mövqelərini arqumentlə əsaslandırırlar. Bəli, demişdik, debat iş üsulu zamanı mövqeyini arqumentlərlə əsaslandırmalısan. Yalandan düzgün olmayan məlumat verməməlisən. Qalib gəlmək üçün, mövqeyini gücləndirmək üçün. Daha sonra baxırıq nəyə? 15-ə. Hansı fikir doğru deyil? Hansı fikir? Müzakirə xəritəsində işə başlayarkən geniş spektrli suallarla başlanılır. Deyilənlər üçün izah istənilir. Bəli, geniş spektrli suallar verilir ki, bayaq yuxarıda məqama toxundum. Geniş spektrli sualların verilməkdə məqsədi odur ki, müzakirə prosesi, yəni müzakirə belə deyim, anlaşıqlı, öyrədici olsun. Bir o qədər müzakirə tələb eləməyən və əsasında müzakirəli, problemi məqam olmayan bir şeyi bir o qədər müzakirə eləmək olmuş. 2 kəlmədən sonra artıq nəticəyə gəlirsən. Ona görə geniş spektrli suallara toxunmalısan. Geniş məsəl qlobal olan suallara toxunmalısan. Deməli, A düz. Sonra Sinkveyn qısa zaman ərzində iri həcmli mətnin məzmununun mənimsənilməsini təmin edir. Bax. Bu Sinkveyn idi, yoxsa ziqzaq idi? Ziqzaq. Ziqzaq idi bu. Sinkveyn nə idi? Sinkveyn beşlik demək idi. Beşlik. İsim yazırdım. İsim. Daha sonra nə bilim, ora 2 sifət yazırdım, 3 feil, 4 söz birləşməsi ilə məna çıxarırdım, təzədən bir isim yazırdım. Yəni, qısa zaman ərzində iri həcmli mətni öyrənmək ziqzaqa aid idi. Yəni, yanlış cavabım B. Qızıl dairə iş üsulu layihələrin hazırlanmasında dinləyib anlama, oxuyub anlama, problem həll etmə bacarıqlarının inkişafında əlverişlidir. Düz. İnsert iş üsulu şagirdlərdə qeyd götürmək bacarığı. Bəli, çünki plus qoyur, çıxaq qoyur, bundan qoyur, belə qoyur. Yeni məlumatdır. Əvvəl yazdığımdan üst-üstə düşmür. Əvvəl yazdığımdan üst-üstə düşür. Daha ətraflı məlumat almaq istəyirəm. Qeyd götürürəm. Sinkveyn əsas fikri lakonik şəkildə. Bəli, bayaq dediyim əsas fikir lakonik şəkildə. Təsəvvür elə bir isimdən fikir ifadə edirsən. Bu lakonik olmaz bəyəm. Lakonikdir əlbəttə ki. Nədir yanlışsa? B variantı. Sonra bu niyə belə oldu? 16. Suala verilən cavabdan yeni sual ortaya çıxır. Nədir o? Sual, cavab, sual, cavab. Bu formada davam edirsə nədir? D variantıdır. Sonra şagirdlər idman dərsində futbolu daha yaxşı başa düşmək üçün ardıcıllıqla onun xüsusiyyətlərini sadalayırlar. Bax, xüsusiyyətini sadalayıram. Ardıcıllıqla onun xüsusiyyətini sadalayıramsa, nədir bu? Aksiyon. Sonra müəllim şagirdlərə davam edən müharibədən birini misal çəkir və hansı, bax, real problemdir. Bu müharibə hal-hazırda, məsəl üçün nə deyim, Rusiya-Ukrayna müharibəsini deyirəm də, bu hal-hazırda davam edən bir müharibədir. Rus-Ukrayna. Bu hal-hazırda davam edən bir müharibədir. Real həyat problemidir.
Bunun həll yolunu şagirddən soruturamsa, insident C variantı. Insert yox ha, insident. Müəllim, qələm aktiv olsun. Müəllim şagirdlərə yağış yağmasını necə qiymətləndirdiklərini sual verir. Şagirdlərdən bəziləri piyada, bax, müxtəlif nöqteyi nəzərdən yanaşıram situasiyaya. Baxan kimi görünür. Necə qiymətləndirirəm? Şagirdlərdən bəziləri piyadaları düşünür, bəzi çatır satanı düşünür. Əşya və hadisələri müxtəlif nöqteyi nəzərdən yanaşıram. Cavab belə özü deyir ki, buradayam. Əşyalardan qeyri-adi istifadə yox, ha, müxtəlif nöqteyi nəzərdən yanaşma. Əşya görmürəmsə mən burada əgər, hansı əşyadan fərqli istifadə eləmirəmsə, o qeyri-adi istifadə ola bilməz, müxtəlif nöqteyi nəzər. Çünki bax, müəllim şagirdlərə yağış yağması bu situasiyadır. Situasiya görürəmsə, müxtəlif nöqteyi nəzərdir. Hansısa əşyadan fərqli istifadə görsəm, o əşyalardan qeyri-adi istifadədir. Daha sonra, debat zamanı riayət edilməli olan tələblərdən deyil. Debat zamanı aydınlıq, bəli. Fikrini aydın çatdırmalısan. Aydın. Yəni, anlaşıqlı olmalıdır. Qarşı tərəf sənin fikrini başa düşməlidir. Öyrənmək. Debat aparacağı mövzu haqqında məlumatlı olmalısan, araşdırmalısan. Natiqlik. Qarşındakının fikri çatdıran zaman mızıldanmamalısan. Normal şəkildə öz sözlərini, öz fikrini ifadə etməlisən. Hörmət. Əgər ola bilər ki, debatda geri düşürsən də, məsələn, qarşı tərəf üstünlük kəsb edir. Artıq qəzəblənib, belə deyim, əsəblərinə hakim ola bilməyib, qarşı tərəfi təhqir eləmək, hörmətsizlik eləmək olmaz. Qiymətləndirmək belə bir məqamda yox idi. Bu da belə. Oldu müəllimlər. Demək olar ki, strategiyanın, bu da strategiya, təlim strategiyanın sonuncu izahı idi elə. Sağ olun. Özünüzə yaxşı baxın. Növbəti izahlarda görüşənədək.